Bədən tərbiyəsi və idman günü münasibətilə Azərbaycan Karatedo Federasiyaları Asosiasiyası idmançıları bir araya toplayıb. Tədbiri giriş sözü ilə Federasiyanın baş katibi Nağı Mehdiyev açıb. O idmançıları və məşqçiləri Federasiya rəhbərliyi adından təbrik edib. Baş katib daha sonra sözü qurumun idarə heyətinin üzvü Arif Məmmədova verib. Tədbir iştirakçılarını salamlayan Arif Məmmədov, Əlamətlər gün münasibətilə Asosiasiya prezidenti Ülvi Quliyevin təbriklərini karate ailəsinə çatdırıb. Bugün idmançılarımızı motivasiya veririk ki, gələcəkdə yarışlarımızda idmançılar daha hazır olsunlar və layiqincə Azərbaycanı təmsil etsinlər. Bildiyiniz kimi artıq idmançılarımız aprel ayında beynəlxalq yarışa hazırlaşırlar. Gürcüstanda Tiflis şəhərində keçiriləcəkdir. İdmançılar artıq gələn həftədən həmin yarışı hazırlıq məşqlərinə başlayacaqlar və bizi İş yarışımız aprel ayında gözləyir. Gələcək yarışlarımız bu dünya çempionatımız var. Dünya çempionatında idmançılarımız yığma komanda üzvləri aydınlaşandan sonra həmin idmançılara xüsusi diqqət yetiriləcəkdir və dünya çempionatına yollanacaqlar. Tədbirdə 5 mart bədən tərbiyəsi və idman günü münasibəti ilə Gənclər və İdman Nazirliyi tərəfindən karateçilərə verilən fəxradlar. Həmçinin ilin ilk beynəlxalq yarışı İranda keçirilən Master Cup turnirinin qaliblərinə, reytinqdə ilk sıralarda olan idmançılara qurum tərəfindən mükafatlar təqdim olunub. Azərbaycan Karatedo Federasiyaları Asosiasiyasının məşqçi İbrahim Heydərova Gənclər və İdman Nazirliyi tərəfindən Azərbaycan Respublikasının əməkdar məşqçi fəxri adı Dünya və Avropa çempionu Arif Məmmədov tərəfindən təqdim edilib.